Tapdın anavı. Gözləyirəm aslında, rahat olmayın, gələcək indi. Yoxsa gedim direkt tapaq da bir dənə. Lazım deyil də bizim yanımızda diyarız zaten, nəyə tapdınız? Nəsə olsa biz yığacağıq anasına. Polisə demişəm indi burada. Mən özüm də deyərəm, sizdən hatamdır. Gedək mən polisə xəbər verirəm, elə bizim evin yanındadır. Siz dəqiq məni aldatmırsınız, dəqiq aparacaqsınız. Tutaq ki, sizi aldatsaq da, sizə Keçmədim, sizin də məqsəd. Başımı çöndərim, sizi görsəm, inan Allaha polisə sizin adınızı verərəm. Eşitdiniz məni? Adımı bilirsiniz ki. Mən sizə dedim də. Hə, heç nə, gəl istəyən burada gedək anam. Sözdən başa düşmürsən sən? Xəstə deyil şu an. Burada daha Ay anası gəl. qardaş, mən sənə dedim, axı mən sən başımı çöndərsəm, görsən pis olacaq. Rədd ol get işinə. Neçə yaşın var sənin? 13 yaşı var ya bu qızın, sən nə istəyirsən? Qardaşlıqdan atasısan nə istəyirsən? Yaxşı, onda mən getdim də buradan. Cəhənnəmə gedə yolum var. Dəqiq aparırsan, mən rahat ola bilərəm də. Doluyur, Allah haqqı doluyur. Mən ağzına bir təhər eləyəcəm. Estağfurullah, siz indi olun ki. Sənin nəyinсədir? Tanımıram. Dəqiq tanımırsan. Yəni bu ortada bir oyun zad yoxdur. Əslində siz də tanımırsınız da. Biz qızı gedib ağzımı açdırmadım. Mən get işinə məşğul olay. Mən də fərz elə ki, qardaşıyam. Sən tanımırsan da bu qızı. Bu belə yaxın şəkildə mən apararam. Mən anasını gördüm. Sizin bu nə yaxınsınız? Siz kimsiniz bə? Qrup halında gəzirsiniz. Bunları tanımıram. Yo, nə qrupu? WhatsApp qrupu. Bu dəqiqə mən qızların WhatsApp qrupuna ağzımdan çıxanı deyim, onlar da baxsın. Atanın nömrəsini bilirsən, bacının, qardaşının, kiminsə, harda qaldığını bilirsən. Əhməddə qalıb. Aparım mən səni evə, apara bilərəm. Evini tanıyırsan, bilirsən. Tam yolunu. Bizdən evdir də. Hardan tanıyırsan? Qonşumuzdur da. Sən bizi narahat edirsən, başa düşürsən? İşte mən işim yoxdur, mən burada. Hadi sizə get işinə məşğul ol. Mənim işim yoxdur, işdən çıxarıblar. Allah haqqı, spoyların əlində qalmışıq.